Prezident cənab İlham Əliyevin tapşırığına uyğun olaraq normal fəaliyyətin təmin edilməsi, iş şəraitinin yaxşılaşdırılması məqsədi ilə siyasi partiyaların dövlət mülkiyyətində olan qeyri-yaşayış sahələri ilə təmin olunması prosesi davam etdirilir. Xəbər veririk ki, bu barədə İqtisadiyyat Nazirliyinin açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, ötən gün Nazirlik yanında əmlak məsələləri dövlət xidməti daha 5 siyasi partiyaya ofis sahələrinin açarlarını təqdim edib. Ağ Partiya Böyük Azərbaycan Partiyası, Milli Vəhdət Partiyası Azərbaycan naminə Alyans Partiyası, Milli Həmrəylik Partiyası fəaliyyət göstərəcəkləri ofislərlə tanış olublar. Beləliklə, son günlər artıq 10 siyasi partiya qeyri-yaşayış sahəsi ilə təmin olunub. Yaxın vaxtlarda digər siyasi partiyalara da ofis sahələrinin verilməsi nəzərdə tutulur.